Bugünkü dərsimiz əvvəlcə keçən dərsi yada salmaqla başlayalım. Təbiətin yaratdığı evlər hansılardır? Teymur. Tüsbağa, ilbiz öz çanağında yaşayır. Çanaq onların təbii evlər. Ay sağ ol. Aytaç. Çəpələr balacaqda öz pubunda olur. Pub onun? Pub onun təbii evidir. Ay sağ ol. Bəs heyvanlar harada yaşayır, ay uşaqlar? Rəsul? Heyvanlar meşədə yaşayır. Onlar orada? Onlar burada. Özlərinə nə vurur? Sənə yuva vurur. Ay sağ ol. Bəs qədimdə insanlar harada yaşayırdı, Cani? Yəni, insanlar mağaralarda, baş evlərdə, palçıq evlərdə, indi isə gözəl evlərdə yaşayır. Ay sağ ol. Əyləşir. Ay uşaqlar, biz hər gün təbiətin qoynundayıq. Müşahidə edirik təbiəti. Təbiətdə nə dəyişikliklər baş verirdi? Rəsul, nə dəyişikliklər var təbiətdə? Qış fəsli sona çıxır. Qardan, soyuqdan, əsər, əlamət qalmayıb. Ay sabır, subuhtə əvəsində nə dəyişiklik var başqa? Qalan, siz günlər qızanır, çoxlar gelir, bəlkə Novruz gülü boylanır. Ay taç. Təbiətdə baş verən dəyişikliklər təbiətin oyanması yazın gəlməsi ilə bağlıdır. Ay sağ ol. İlimizdə neçə fəsil var, Ziyafət? İlimizdə 4 fəsil var. Hansılardır nərmi? Yaz, yay, payız, qış. Ay sağ ol. Yazın gəlməsinin bizə hansı çiçəklər xəbər verir, Zeynəb? Bəli, yazın gəlməsini bizə xəbər verən iş çiçək Novruz gülüdür. Bəs quşlardan hansı yazın gəlməsini bizə xəbər verir? Nərmi? Qaranquş. Düzdür, qaranquş xəbər verir. Ay uşaqlar, təbiətin bayramı necə adlanır? Onu klaster üsulu ilə biz gəlin lövhədə tərtib edək. Necə adlanır? Novruz adlanır, bəli. Şimdi Novruz bayramının bir atributları hansılardır? Teymur? Keçəl, çosa, düzdür. Sonra? Subutə. Çeçəl, çosa. Yumurta. Əyləş. Sonra hansılardır sərvər? Tonga. Tonga, düzdür. Sonra uşaqlar. Jalə. Şəkərbura. Şəkərbura, düzdür. Sonra yerdən olmaz. Sevinç. Paxlava. Aytən sonra ağaçlar nə gətirir? Nə açır? Tumur? Tumurcu. Tumurcu açır, bəli. Bu, Novruz bayramının atributlarıdır. Ay uşaqlar. Kim Novruza aid şeir, tapmaca bilir o uşaqlar? Bura gəlsin, lövbənin önünə gəlsin. Nəzrin gəlsin. Başlayalım.
Konçalı Noğruz gelir, Konçalı Noğruz gelir. Sürme çeşin karşına, Noğruz sevin başına. Tungalları otlayın, tüfekleri atlayın. Uyanık ayağı, uyanık ayağı. Şimdi aşağıda atlasın. Ha, Selve. Bir avatarım var, içine yol yok. Açması. Yumurta. Çıkkılı kuyu içinden suyu açması. Yumurta. Seveni sakla beni, ilde çöğer derim seni. Ayak basan ölçen bize, bol bol şenlik getir bize. Çatır çatır yansın ocak şenli yetsin. Hazır uşak. Bahar gelende, çölde çemende, asıl lalele, gül şalalele. Dağdan tökülü, tabi el günü, yıl asır bağlar, güzel bir bahar. Karanguş, sen gelende karanguş, bu yerlere yol gelir. Dalınca katar katar, doğuna gelir gaz gelir. Çekme uzak karanguş, sinesi ah karanguş. Çok ölçeler gelmesem, okul ekmek şirindir. Dünyada en güzel yer, öz yuvan üzerindir. Koş gelmesem karanguş, sinesi ah karanguş. Gelin seni görmeye, lale dertiz yasemen. Ne dolu kalbimi, bağışladım yazan ben. Eyleşin aşaklar. Sağ olun. Çok sağ olun. Aşaklar demiş ki, kıştan sonra yurdumuza bahar gelir. İnsanları, təbiyyətin oyanması, yazın, baharın gelmesi, hayatın canlanması ilə müjdələyən Novruz bayramı çok qədim dövrlərdən keçirilir. Hər il mart ayının 20-si bu bayram günü təntənəli şəkildə yurdumuzda qeyd olunur. Novruz bayramından əvvəl isə çərşənbələr olur. Su, o, yer və torpaq çərşənbələri. Torpaq çərşənbəsi, ilahır çərşənbəsi adlanır. Bu çərşənbə daha təntənəli şəkildə qeyd olunur. Çərşənbələr arasında vaxtlarda insanlar həyət bacanı təmizləyir, əkinci, əkəcəyi torpağı şunlayır, bağban ağacın quru meyvələrini kəsir. Deməliklə, elliklə, obalıqla biz yazın gəlməsinə hazırlıq işləri görürük. Novruz günü isə süfrədə, bahar bayramı günü süfrədə Novruz konçası qoyulur. Konçanın üzərində səməni, onun ətrafında müxtəlif Novruz şərəzləri, paxlava, şəkərbura, qorğa, noğul, nabat düzülür, şamlar yanır. Onun ətrafında daha nə olur aşaqlar? Rəngarək yumurtalar olur. Bu rəngarək yumurtalar müxtəlif üsullarla bəzənir. Biz bugünkü dərsimizdə də, aşıqlar, yumurta bəzəyəcəyik. Amma bahar bayramı məclislərdə çosa ilə keçəl, nə var ya, yumurta döyüşdürür. Keçəl yazın, çosa isə qışın rəmzidir. Biz bugün tədqiqat sualımız belədir ki, Novruz yumurtasını necə bəzəmək lazımdır? Bunun üçün biz cütlərə bölməsiz. 1, 3, 5, 7, 9-cu cütlər. Yəni burada oturduğumuz qaydada 1-ci, 3-cü Sevincindən Nəzrin, 5-ci Zeynəbindən Rəsul, 7-ci Nərmindən Elvin, 9-cu cüt isə Ziyafətindən Əli. Bunlar Novruz yumurtasını nəbati naxışından bəzəyəsdir. Yerdə qalan 2, 4, 6, 8 cücütləri isə Novruz yumurtasını həndəsi naxışla bəzəyəsdir. Əvvəlcə biz A4 vərəqi üzərində çəkilmiş yumurta şəklini mən sizə paylayıram. Siz onu kontur boyunca kəsib bəzəyəsiniz. Ancaq bir üsul var. Cütlər elə etməlidir ki, bizim yumurtaların hər üzünü bir uşaq bəziyyəsidir. Onları bitişdirəndə bizim yumurtamızın iki üzü də eyni olsun. Buna, yəni bircə çalışaq üsulundan cütlər istifadə etməlidirlər. Bu bizim Novruz yumurtalarını mən bəzədiyim. İndi isə mən vərəqləri paylayıram, sonra isə
Bunun için aşaklar, size yumurtanı bezemek için 15 dakika vakit verilir. Çalışın tapşırığı verilen vakit dərzində tamamlayarsınız. Buyurun işe başlayın. Vaxtımız olur lan uşaqlar, tez olun, vaxt bitir, cəld olaq.
içine adını yazsınlar. Yaxşı, kağız yapışdırın. Öz adını yazsın ki, bilək ki, bu hansı gütün işidir. Sevinç, güzel senin de ortasına da kaçırmış bir yaşım. Oldu. Sağolun, güzel olsun. Sen ben iyi. Hayır, tamam, içim ya. Olsun, ne var? Ha. Ha, bak, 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 altına yazıp, oraya yapıştır. Yaşın. Nicar, sen kutu almasan işe. Thank you.
Dördüncü cütün şerçli. Sekizinci cütçe. Grup kimi? Üç grup kimi size bir tapşırı. Verilmiş şəkildə səhvləri 5 səhv var. Bu səhvi tapmaq sizə tapşırılır. Diqqətli olun, 5 səhvi tapaq. Fikirləşin əvvəlcə, sonra soruşacağım sizə. Danışma, fikirləşin. Ha. Buyurun. Teymur desin, hansı səhv var? Teymur. Almalar. Artıqdır, düzdür. Sonra sübut edisin. Hansı zəhv var? Tax yoxdur burada. Bəli, üstünə qar yağıqdır, düzdür. Sonra jalə söyləsin. Hansı zəhv var? Bəli, yaz gəlir, orada yarpağı tökülmüş ağaç şəkli var. Sonra hansı şəkil var? Hə, buyur. Aytaş. Aytaş deyir. Nə var? Bəli, sobadan tüstü çıxır. Bəs 5-ci səhv hansıdır? 5-ci səhv. Teymur. Doğuşan. Yox, 5-ci səhv orada kim deyə? Günəş. Yox. Günəş. Günəşindən buludun yanındadır. Baxın o səhv. Hansı səhvdir o? Dinə Teymur. Yox, bulud əgər günəşin qarşısını kəsirsə, onda günəş görünməlidir. Güneş görünə bilməzdir. 5-ci səhvi isə bu səhvdir. Ay uşaqlar, əyləş. Sağ olun, çox sağ olun. Hamımız fəallıq göstərdiniz. Ay uşaqlar, işlədiniz, amma ləng oldu biraz. Ləng işlədi o. İndi isə cütlərə qiymət verək, ay uşaqlar. Birinci cütü, səliqəsi, Nigarınla Nurayın, səliqəsiz işləyirdi aşağıda. Naxışı, nəbadi naxışını düzgün təyin edirdi, gül çəkirdilər. Amma rəcləmədə səliqəsizdir, düzgün naxışı verirdilər, bəziyirdilər. Naxışı zahirəyə bilirdilər, amma vaxta da gec təqdim elədilər, bir də naxışlardan kompozisiya qura bilmirdilər. Yalnız gülləri verdilər. Orada güllərdən kompozisiya qurmaq olardı. İkinci qrup, üçüncü qrup gül. Çox gözəl işləyirdi. Sevincindən nəzli, səliqəli də işləri var. Naxış növün düzgün verirdilər. Flomasterla detalları göstərə bilirdilər. Yumurtadakı naxışı düzgün izah edə bilirdilər, kompozisiya qura bilirdilər, biraz vaxtdan keçmişdir deyəsən. Beşinci cürt. Rəsulunla Zeynəb. Onlar quaşınla işləyirdi. Quaşınla işləmək birinci sinif uşağının yaşına görə biraz düzdür, çətindir. Amma ləng olduğu üçün onlar şəkli tamamlaya bilmirdilər. Ancaq onlar çalışırdılar ki, nə versinlər? Kompozisiya, güllərdən kompozisiya qursunlar. Naxşı müəyyən edirdilər düzgün. Vəzif göstərə bilirdilər, lakin onların işi vaxta görə çatmırdı. Kiçik kompozisiya qura bilirdilər, vaxta görə çatmadı, gec oldu, yarım çıxdı işlər. Qaldı 7-ci cüt. 7-ci cüt Nərminlə Elmin. Onlar Nəvadi naxşından gözəl kompozisiya qurdular, yumurtanın üstünü xırda güllərlə bəziyirdi. İkisinin də naxşı özlə eyni. Birinci cürtdə 1, 3, 5, 7, 9-cu cürtdən ziyafətindən əlin. Onlar naxşı düzgün müəyyən edirdilər, düzgündür. Güllərdən kompozisiya qurutdular. Mən onun gücü izah eləyə bilirlər ki, onların nəbatı naxşı güldür. Düzgün izah eləyirdilər.
bəzək detallarını da göstərən bilirdilər. Yalnız bütün uşaqlar vaxta gecişirdi. İkinci qrupun işi, ikinci cütün işi deyə. Çox gözəl naxış verdilər, həndəsi naxış yumurtanın üstünə. Nə vermisiniz Aytaç, qalxayada? Rom. Rom verdilər, bəli, rom, bir də üçbucaq şəkli verdilər. Düzgün müəyyən edildilər naxış növünü. Detalları rəngləyib göstərə biliblər, naxışı izah edə bilirlər, naxış qurutdular, çikiş kompozisiya. Yalnız vaxta gecişirdilər bu uşaqlar. Qaldı dördüncü gün. Teymurunla El Nure. Hansı həndəsi naxışı vermişsiniz Teymur? Teymur, durdu nə görməyəm sən həndəsi naxışdır. Düz bucaqlı. Bəli, həndəsi naxışı düzgün verə bilirdilər, izah edə bilirlər, kompozisiya qura bilirdilər. Detalları naxış növündə göstərə biliblər. Altıncı cürt. Adını yazmıqdı, amma altıncı cürt. Hansı uşaqlar idi? Aytənlə Sərbət. Onlar siz nədən bəzəmisiniz yumurtanı? Dairə. Dairə ilə, bəli, həndəsi naxış dairə ilə yumurtanı bəzəyirdilər. Deməli, naxış növünü düzgün müəyyən edirdilər, həndəsi qrupu idi. Bəzək detallarını göstərə biliblər. Naxışı izah edə bilirlər. Kompozisiya qurmasalarda müəyyən kompozisiya oxşayır da dairələri sıra ilə düzdüşlərinə görə. Ona görə də müsbət qiymətlənir. Yalnız vaxta bir az qala qalmış. Səkkiz. Səkkizinci gün. Səkkizinci gün. Kimdə idi? Subuti ilə Nərmi. Onların nədən naxış vermişsiniz, ay Nərmi? Qalxıq. Üç bucaqdan naxış verdilər. Çünki həndəsi qurub idi. Hansı həndəsi figurlar tanıyırıq? Ay Nərmi, indi nə görüm? Üç bucaq, dairə, dörd bucaq, düz bucaqlı. Bəli, rom da deyə bilərik. Düz deyirsən, əyləş. Naxış növünü düzgün müəyyən edirlər. Ona görə, baxın uşaqlar, qrupların qiymətləndirməsində üçüncü, beşinci, yedinci, doqquzuncu qruplar. Doqquzuncu, bunlar hamısı yaxşı, yaxşı qiymət alırlar. Oldu ya? Yaxşı, gün şəkli ilə mən sizi qiymətləndirirəm. Gül şəkliyində yalnız birinci qrupun işi pis bədəli üçün onlara əslində orta qiymət verəsiyyət oldu. Çünki onların naxış gül bəzək işində çox, sonra beşinci cürt çatdırmadığına görə onların da qiymətə orta qiymətlə qiymətlənir. Bak, beşinci cürtə də nöqtə qoyuram, çatsıydı sizə də yuxarı qiymət verməyə olar. Yalnız İkinci cürt, jaləcilə əla qiymət düşür. Jaləcil çox gözəl vəyətli. Dördüncü cürtün işinə əla qiymət düşür. Bir də üçüncü cürtün işinə əla qiymət düşür. Onlar həm rəşdə onu göstərə bilirdilər, həm də naxış növünü düzgün müəyyən edə biliblər. Dərsimizi bahar mahnısı ev tapşırığı kimi Novruz gəlir qarşıda. Qonçuya qoyulan yumurtanı özünüz rəsləyərsiniz uşaqlar. Valideynlərinizdən bişirəndən sonra valideyninizdən icazə alıb onun üstünü flamasterla, gözəl naxışla bəzəmək sizə ev tapşırıq. Oldu. Dərsimizi isə bahar mahnısına qulaq asmaqla ay uşaqlar yekunlaşdırırıq.